Hər vaxtınız xeyir. Bu gün sizinlə torta əvəz eləyəcək bir şirniyyat hazırlayıram. Baxın, bir dilimini kəsib qoymuşam. Görün, nə gözəldir. Tamı isə şahanədir. 300 qram una ehtiyacınız olacaq. 300 qram unun içərisinə şəkər tozu əlavə edirəm. Bu 50 qramdır. Bir yumurtanın sarısı və 100 qram kərə yağı. Videonu bəyənib yaddaşda saxlamağı yaddan çıxarmayın. Bunu yaxşıca qarışdıracaq. İstəyirsiniz əlinizlə də ova bilərsiniz. Heç bir fərqi yoxdur. Mən tez olmaq üçün aparatın içərisinə boşaldıram hamısını. Darısqal olsa da boşaldıram. Çünki onsuz da o rahatlıqla bunu üyüdəcək. Hamısını bir-birinə qarışdıracaq. Bir çay qaşığının ucunda yarısı daha doğrusu qabartma tozu əlavə edirəm ki, o daha belə havalı olsun və istəyə görə vanil də əlavə edə bilərsiniz. 2 dəqiqədən sonra baxın, bu cürə bir xəmiriniz alınacaq. Əlinizdə sıxanda dağılmayacaq. İstədiyiniz qabda hazırlaya bilərsiniz. İndidən deyim, kiçik qab götürməyin. Qalxır, şişir və daha sonra görüntüsü gözəl olmaz. İndi deməli içliyi üçün 4 yumurtam var. 4 yumurtanın sarısının birini xəmirə əlavə eləmişdim. Ağının içərisinə 1 çimdik duz əlavə eləyib çalıram və üstündən də şəkər tozunu əlavə eləyəcəm. Nə qədər şəkər tozu lazımdır? 150 qram. Mən 100 qram əlavə elədim. Çünki bunun içərisinə daha sonra bir belə ləzzətli bir şey əlavə eləyəcəm. Kəsmiyi götürürəm. 2 paçka kəsmiyin içərisinə 3 yumurta sarısı qalmışdı. Onu əlavə edirəm. Və bura, indi baxın, bu çay tikanlı mürəbbəsinin şirəsidir. Mən çay tikanlı tumları, dərisi ayrılandan sonra hazırlayıram və bu cürə bal kimi bir qarışıq əmələ gəlir. Mürəbbənin linkini qoyaram, baxarsınız, kanalda var və indi hazırlamaq olar. İnanın, o qədər ləzzətli və ətirlidir ki, vanil zat heç bir şey lazım deyil. Və 2 xörək qaşığı bura xama əlavə edirəm. Yağlılığı yüksək olsa daha yaxşı olar. Qarışdırıram. Bunlar tam bir-birinə qarışandan sonra üstünə yumurtanın ağını əlavə edəcəm və artıq burada mikserlə yox, qaşıqla qarışdıracağım. Hərçənd ki, mikserlə də qarışdıra bilərsiniz. Onda biraz sönü yalınır. İstəyə görə dairəvi qabda bişirə bilərsiniz və ya 4 günç qabda pişirərsiniz. Videonun altında ölçülərini qoyacağım. Çünki burada ölçü əsasdır ki, axıra qədər bişsin. İndi ağartıları deməli qatışdırdım. Kəsmiklə xamanın içərisinə onu da yaxşıca qarışdırırıq. Qabımıza birinci xəmirin bir hissəsini boşaldırırıq və onu qəşəcə basırıq ki, qabın dibinə və divarlarına yapışsın. Daha sonra üstündən hazırladığımız kəsmiyi və yumurtanı, deməli çaldığımız yumurtaları əlavə edirik. Daha sonra saxladığımız xəmirdən, 3-də 1-ni saxlamışdıq xəmirdən, onu səpirik və sobaya yerləşdiririk. Mən 160 dərəcəli sobada pişirirəm, 1 saat, ondan sonra söndürürəm. Söndürəndən sonra da yarım saat, 40 dəqiqə sobada qalsın, soyusun ki, çökməsin. Və daha sonra çıxardıb soyudu, kəsə bilərsiniz. Baxın, bu cürə gözəlcə kəsilir, çökmür, çox ləzzətlidir. Deməli, mürəbbə şirəsini balla da əvəz eləyə bilərsiniz, onda da çox gözəl alınır. Videonun altında resepti yazacağım. Yeni ildə tort əvəzi bu cürə masada olacaq. Hələlik isə sizinlə xudahafizləşirəm. Sağ olun, sağlıqla qalın. Gələn videolarda görüşmək üzrə. Şərqiyə xanımdan bugünlük bu qədər.